Müvafiq tələblərə cavab verməyən 5300 müəllimin əmək müqaviləsinə xitam verilmişdir. Bu fikirləri dünən Təhsilin İnkişafı Forumunda Elm və Təhsil Naziri Cənab İbn Əmrullayev səsləndirmişdir. Cənab Nazir əlavə olaraq qeyd etmişdir ki, bunu böyük qürurla etmişik, yox. Bu bizim üçün də ağırlı prosesdir. Çünki bu qədər müəllimin əmək müqaviləsinə xitam vermək heç də asan iş deyil. Amma biz başa düşürük ki, bunu etməliyik, sonra daha gec olacaqdır. Mən qısa xatırlatma etmək istərdim ki, dünən Təhsilin İnkişafı Forumunun açılışı baş tutdu və açılışda panel müzakirələri həyata keçirildi. Orada müxtəlif nazirliklərin nümayəndələri və eləcə də Elm və Təhsil Naziri Cənab İbn Əmrullayev iştirak etdi. Burada bizim deməli təhsilimizlə, Azərbaycan təhsili ilə bağlı və universitet, sənaye, dövlət tərəfdaşlığı ilə bağlı, innovasiyalarla bağlı mühüm təkliflər, çıxışlar oldu və burada bir neçə məqam mənim diqqətimi daha çox cəlb etdi. Hansı ki, düşünürəm ki, bu məqamları sizinlə bölüşmək daha məqsəd uyğun olardı. Bunlardan birincisi, indi sizə qeyd etdiyim, burada həm sertifikasiya məsələsi ilə bağlıdır, həmçinin də digər başqa səbəblərdən əmək müqaviləsinə xitam verilən müəllimlərdən söhbət gedir. Hansı ki, 5300 müəllimin əmək müqaviləsinə xitam verilmişdir. Bu proses əslində Cənab Nazir də qeyd etdiyi kimi ağırlıqlı bir proses oldu, amma ümid edirəm ki, bu prosesin nəticəsini gələcək nəsillərimiz bu prosesi həyata keçirən insanlara təşəkkürlə yad edəcəklər bu prosesi. Çünki həqiqətən də Cənab Nazirin dediyi kimi sertifikasiya prosesində xüsusilə də əmək müqaviləsinə xitam verilmiş müəllimlərin onların sosial durumu, onların qarşılaşdıqları çətinliklər həddindən artıqdır. Bu problemləri aradan qaldırmaq üçün nazirlik də addımlar atır, amma bu da kifayət deyil və bunu dəfələrlə demişik. Və hesab edirəm ki, qarşıdakı aylarda və növbəti mərhələdə sertifikasiyadan kəsilib, belə deyim, hal-hazırda da iş tapa bilməyən insanlar da işlə təmin olunacaqlar və bununla bağlı bizə də bir çox müraciətlər olur, şikayətlər olur və sizin hər birinizi mən çox yaxşı başa düşürəm və düşünürəm ki, bu məsələ Cənab Nazirin şəxsən diqqətindədir. Sadəcə olaraq hal-hazırda bütün kəsilən müəllimləri işlə təmin etmək hələlik mümkün deyil, amma bu istiqamətdə işlər həyata keçirilir. Deməli, burada digər vacib məqam nə idi? Cənab Nazir deməli elmlə bağlı məsələyə toxunmuşdur. Bildiyimiz kimi, son illər, xüsusilə də Qarabağ problemi öz həllini tapdıqdan sonra təhsil hökumətin əsas prioritet istiqamətlərindən birinə çevrilmişdir və bu da təbiidir. Əslində, əvvəllər də belə idi, amma bu son illər artıq biz bu prosesin daha sürətlə inkişaf etdiyini görürük və buradan haşiyə çıxmaq istərdim ki, bugün QS ranking, bilirsiniz ki, QS bilməyənlər üçün açıqlama vermək istərdim. QS dünyada universitetlərin reytinginin belə deyim, araşdırılması, reyting, universitetlərə reyting verilməsi ilə məşğul olan bir beynəlxalq şirkətdir və bugün QS-in nəticələri açıqlanarkən İngiltərədə, Manchester şəhərində QS-in bugün keçirilən tədbirində sevindirici hal ondan ibarət oldu ki, Azərbaycanın iki universiteti, Bakı Dövlət Universiteti və Azərbaycan Dövlət Neft Sənaye Universiteti dünyanın ən nüfuzlu universitetləri siyahısında öz yerini tuta bildi. Və bu həqiqətən bizim təhsilimiz üçün çox sevindirici haldır. Bu onu göstərir ki, artıq elmin inkişafı, təhsilin inkişafı istiqamətində atılmış addımlar öz məntiqi nəticəsini verir. Cənab Nazir alimlər və deməli ali təhsil müəssisələrində çalışan mütəxəssislərlə bağlı belə bir maraqlı fikir səsləndirdi. Həqiqətən bu fikir mən bu fikri dəstəkləyirəm. Deməli Cənab Nazir qeyd edir ki, bizim ali təhsil müəssisələrimizin qarşısında mühüm işlər durur. Uzun müddət Azərbaycan ali təhsil müəssisələrinin yeganə vəzifəsi kadr hazırlamaq olub. Ali təhsil müəssisələrinin qarşısında yeni çağırışlar durur. Tələbələr təhsil aldığı dövrdə iş axtaran deyil, iş yeri yaradan şəxslər olmalıdırlar. Təəssüflər olsun ki, bizim ölkəmizdə hər kəs dövlət sayəsində çalışıb müəyyən əmək haqqı qarşılığında belə deyim, iş axtarmaq haqqında düşünür. Amma hesab edirəm ki, mənim özüm şəxsən bu prosesin içərisində olan insan kimi, yəni təhsili araşdıran bir şəxs olaraq və Amerikalı mütəxəssislərdən aldığımız biliklərin əsasında deyə bilərəm ki, Amerikada, Avropada və digər inkişaf etmiş ölkələrdə universitetlər deməli tələbələri iş axtaran deyil, gələcəkdə iş yaradan, yeni iş yerləri açan mütəxəssislər kimi hazırlamağa çalışır. Ya burada əsas məsələ startaplara, innovasiyalara yatırımlar, investisiyalara yatırılmasıdır. Təəssüflər olsun ki, bu ölkəmizdə hələ də ürək açan vəziyyətdə səviyyədə deyil, amma bununla bağlı işlər görülür. Cənab Nazir qeyd eləmişdir ki, innovasiyanın mövcudluğu üçün elmi tədqiqatların olması vacibdir. Yəni yeniliklərin olması üçün təbii ki, bu sahədə araşdırmaların aparılması, tədqiqatların aparılması mütləqdir. Fundamental elmi tədqiqatların olması vacibdir. Təkcə biznes təfəkkürü ilə hansısa kökü nəticə əldə etmək çətindir. Bəzi şəxslər siz alim deyilsiniz, sadəcə elmi dərəcəniz var deməliyik. Biz bəzi şəxslərə, Cənab Nazir qeyd edir ki, bəzi insanlara siz alim deyilsiniz, sadəcə elmi nəticəniz var deməliyik. Elmi tədqiqatlar olmayan yerdə innovasiya yaratmaq mümkün deyil. Cənab Nazir deyir ki,
Deməli, biz səmimi olmalıyıq. Əgər bu insan sadəcə ad almaq xatirinə elmi dərəcəsi varsa və negatif təəssüflər olsun ki, bu hallar olmuşdur, bəlkə də indi də var, amma əvvəlki səviyyədə deyil, bu da sevindirici xəbərdir. Yəni kimsə hansısa yollarla elmi dərəcə alıbsa, amma bu insanın elmə bir qatqısı yoxdursa, onun belə deyim, hər hansısa bir ixtirası və yaxud da ki, keyfiyyətli tədqiqatı yoxdursa, bu insana alim deyilməsi nə etik deyil, nə də vicdan nöqteyi nəzərdən hesab edirəm ki, doğru deyil. Bu cənab nazirin belə deyim, fikirlərini açıqlayarkən belə nəticəyə gəlirik. Cənab Nazir qeyd edib ki, söyləyib ki, elmi dərəcəsi olub, elmi məhsulları olmayan insanlara alim demək olmaz. Tədqiqatı olmayan adamlar özlərinə alim deyirsə, elmi inkişaf etdirə bilməlidir. Yəni, tədqiqatı yoxdursa, bu insan özünü alim hesab edirsə, hansısa negativ yollarla bu dərəcəni alıbsa, bu insanlara alim deyilməsi məqsədə uyğun hesab edilmir. Son dövrlərdə görürük ki, Azərbaycan alimlərinin elmi nəticələri artır. Bu aydan başlayaraq alimlərə əlavə mükafatın verilməsinə başlamışıq və bunu da bir neçə gün bundan öncə sizlərə açıqlamışdım ki, bu da Azərbaycan elmində təhsilində bir mütərəqqi addım oldu ki, alimlər bütün alimlərə deyil, təbii ki, nəticələri daha yaxşı olan, xüsusilə də onların beynəlxalq elmi jurnallarda çap edilmiş məqalələrinə, isnadların sayı daha çox olan alimlərə ay ərzində 750 manat, 1000 manat məbləğində, yəni müəyyən onun nazirliyi özü təyin edir. Təxminən 100 alimə hər ay öz əmək haqqından əlavə olaraq 1000 manata qədər əlavə artımlar şəklində müəyyən ödənişlər olunacaqdır. Və bu tip layihələrin ən çox tərtib olunacağı yer Qarabağ Universiteti olacaq. Həmçinin düşünürük ki, bakalavrların təcrübə müddəti 1 ilə müəyyənləşsin. Yəni artıq Qarabağ Universitetində bakalavrlar üçün təcrübə müddəti 3 ay deyil, 1 il olacağını da cənab nazir burada qeyd etmişdir. Və hesab edirəm ki, bu digər növbəti mərhələdə digər universitetlərdə də tətbiq olunacaqdır. Yəni bu nə deməkdir? Əvvəllər təcrübə proqramı universiteti bitirəndə 4-cü kursda 3 ay idisə, bakalavr üçün nəzərdə tutulur. O artıq 1 il nəzərdə tutulmuşdur və bu tələbələrin müasir dövrün dəyişən tələblərinə uyğun olaraq nəzəri biliklərdən daha çox praktiki bacarıqlara sahib olmasına gətirib çıxaracaqdır.